bizə h(x) = 5 * x^(1/4)^7 verilib və h'(16)-nı, başqa sözlə desək, verilmiş funksiyanın x = 16 qiymətində törəməsini tapmaq istəyirik. Videonu dayandırın və əvvəlcə özünüz tapmağa çalışın. Gəlin burada hər iki tərəfin törəməsini tapaq. Sol tərəfdə h'(x) x olacaq. Bəs sağ tərəfdə? Gəlin baxaq. 5 * x^(1/4)-in törəməsi ^7-nin x-ə görə törəməsi 5x to 4-ün törəməsini tapmaq üçün qüvvətin törəmə qaydasını tətbiq edək. Bəli, burada qüvvətdə kəsr var, lakin bu heç nəyi dəyişdirmir. Biz yenə də qüvvətin törəmə qaydasını tətbiq edə bilərik. Beləliklə, əmsalı 4-də 1-ə vururuq. 5/4 x to 1/4 - 1. Bu 5 vur x üstdə 1/4-ün törəməsidir. Burada da üstəgəl 7 var. 7-nin x-ə görə törəməsi nəyə bərabərdir? Belə ki, 7 x-ə görə dəyişməyəcək. Sabitin törəməsi 0-a bərabərdir. Burada üstəgəl 0 olacaq. İndi isə bu ifadəni sadələşdirək. Beləliklə h'(x) = 4/5 vur x üstdə 1/4 - 1 nəyə bərabərdir? -4/3. 1/4 - 4/4 -4/3 edir.

4də 3ə bərabərdir. Bunu isə 4/5 vur 1/16 üstdə 1/4-ün kubu şəklində yazmaq olar. Bu nəyə bərabərdir? 16 üstdə 1/4 2-yə bərabərdir. Deməli, burada 2-nin kubu olacaq. 2 üstdə 3 isə 8-ə bərabərdir. Bu 8 olacaq. 4/5 vur 8də 1 isə bərabərdir 5 vur 1/5-dir. 4 vur 8 isə 32-yə bərabərdir. Bu qədər.